Prezident Volodymyr Zelenski yeni prezidentliği müddətində namizədliyini Ukraynadakı müharibə ilə əlaqələndirib. RTV RBK Ukrayna istinadən xəbər verir ki, o bu barədə Rumuniyanın DJ24 nəşrinə müsahibəsində deyib. Zelenski qeyd edib ki, müharibə davam eləyərsə ikinci müddətə gedəcək. Bitsə bunu eləməyəcək. Müharibə zamanı qaça bilmirəm deyə o bildirib. O bu müharibənin nə vaxt bitəcəyini bilmədiyini vurğulayıb. Ola bilsin ki, indi müharibənin son mərhələsidir. Sizə dəqiq tarixi deyə bilmərəm. Məncə heç kim deyə bilməz. Bilirəm ki, əks hücuma gedirik. Rusiya bizim ərazilərimizi tərk eləyəcək. Düşünürəm ki, nə vaxt olduğunu bilirəm, amma sizə deyə bilmərəm. Bu müharibənin son mərhələsidir. Birinci mərhələ işğal, ardınca hücumu dayandırmaq və təşəbbüsü öz əlinə almaq idi. Məncə son hissədəyik. Qorxularımız çoxdur. Pul, silah. Amma biz son hissədəyik, ən çətindəyik. Statın sonu.